New Jersey. Şu anda biz Gomisimtay'ın dağlarının kəlləsindəyik. Hələ Gomisimtay'a çatmağa biraz var. Dayı Kemal da çıxdı. Biz artıq əzizləyicilər yaxlaşıq. Görürsün nə gözəl kənd yol. Və yaxlaşıq 6 saatdir ki yoldayıq. Maşın xarab olmuşdu. Amma indi artıq yol qalxmağa çalışırıq. Ekstremal şəraitlərdə, vəziyyətdə sizə bu gözəlliyi çatdırmağa çalışıram. Gomisimtay'a doğru yoldayıq. Maşının o kadar yükləndiyi üçün biz piyada qalxmalı oluruq. Hər tərəf kən. Həqiqətən çox gözəl bir hava var. Kənin də öz gözəlliyi var. Amma axşama düşdüyümüz üçün biraz problem yaşaya bilərik. Palatkayı qurmaqla, hazırlıq görməklə bağlı biraz sıkıntılarımız ola bilər. Nail nə deyir? Nail, vəziyyət nə tərəfdir? Hər şey çox gözəldir. Bizə tez zamanda çatmaq istəyirəm. Təbii ki. Uman da buradadır. Uman. Vəziyyət nə tərəfdir Uman? Görəcək ki, durbaq. Vəziyyət yerindədir. Saç tarayana bax, sigaret çəkənə bax. Getdik. Video çəkənə bax. Qivat qırana bax. Ortanın çox gözəldir. Bu da sizə Gomisimtay. Evet arkadaşlar, şu anda ortamı görün. Ha, sözsüz, komentsiz bakın yani. Sözsüzden danışayım abi. Komentsiz, hiçbir şerhsiz. Bu duruma bakın. 3 nəfəri palatkaya. 8 nəfərin nətər yerləşdiyini bu. Sıxma şu an. Gələcək çox gəlirdi. Birinci palatka bu palatka yapıyoruz. İkinci palatka kırıldı. Dəmirlər tutmur. Kəndirlə maşına, daşa, palatka bağladıq, yıxılmaq. Amma yaxşı. Çalayır tu başıya. Survivor gedir burada. Və səmayın pişirdiyi əcəb səndan. Hansından ki, birinci lahirlərdə ki, nəyə pişirsə? Bu qədər insanın həyatını qurtaracaq yemək. Sizin qarşınızdadır. İki dənə palatka qurduq. Biri də bunun yanındadır. Çox
yatmağımız problem olmayacak. Ac edik, indi də yemək yeriyik. Hərəmiz bir palatkada qalıb günlük yola verəcək. Məncə hər şey super. Hər şey eləmək istəyirsiniz. Sağlıq deyirəm, Numa. Dağlarınız sağ olsun. Bəli, saat gecə saat 2-dir. Bula yatmaq istəmirlər. Vəziyyət nə tərəf qurma? O birisini göstər görəm. Nə idi oğlum? Yat. Gənclər, nasılsınız? Uman yıxılıb yatıb. Hadi iyi geceler. Sabahınız xeyir dostlar. Gece saat 5'e kalıp yakin ki sabahınız xeyir demeye lazım. Komisyon tatayıq. Aşağılar yatayıp batıqada. Buradan uyandıq. Uyandım. Işıklarımız var. Kamal'la Nail maşında yatıyor. Her şey yaxşıdır, çok güzeldir. İnşallah gün çıxanda sizə göstərəcəyik. Bunların görünüşünü ki, panoramayı. Dostlar, sabahınız xeyir. Videom başlayalım bunu eləyən. Biz qalıqdıq. Doğum isim tada gəbirə durur görsənək. Fıra kəmək, fıra. Fıramaq da olar, bəli. Nə bilək ki, insanlar var. Bu bizim qurbanla Naildir. Biraz yox olublar. Qom ismita neçə metr yüksəliyədə bilirsən? Yox. Onda harada buralarda bir yerdə çıxacaq o videoda. Bir qom ismita sabahından hər kəsə salamlar. Artık hamı kalmıştı. Biz samavarı alıştırıp çayları hazır edilir. Güzel çay süpürsü. Samavara ot salmak lazım. Bu güzel musiqi sadalarının altında, bu güzel mənzərədə çayımızı alıştırırız. Yaklaşık 2 saat hazırlıktan sonra süpürəmiz hazırdır. Samavarı zalıq, kaynaqlı sosisləri pişirdi. Tut. Gözəl mənzərə, gözəl dostlarla qahvaltı edirik, salat yeməyi istəyirik. Вот я считаю, что это место, именно то место, которое должен войти в вашу страну. Hansı ki sizin siyahınızda olmalı hayatınızın ki, bak, mən bu yerdə ölənə qədər bir dəfə olmalıyım. Yani buna dəyər. Bizə baxan fərq yoxdur, hansı bir ölkədən olsa, mən hamınıza məsləhət görürəm ki, bura bir dəfə bir, hər bir insan gəlməlidir. Doyulur mu doyulur güzel, doyulur.
doyulur mu, doyulur mu? Canan artık